Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Müdafiə Nazirliyinin kütləvi informasiya vasitələrinə çağırış edilib. Heç vaxt əsgər ölümlərini gizlətmirik deyə bildirilib. Hər bir əsgər ölümü olanda biz çox ciddi sarsıntı keçiririk. Hər bir əsgər həlak olanda araşdırma aparırıq. Araşdırma aparıldıqdan sonra məlum olur ki, əsgər şəhid olub və ya qeyri-döyüş şəraitində həlak olub. Bunu Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov deyib. Zakir Həsənov bu səbəbdən mətbuat işçilərinin hadisə barədə məlumat verərkən tələsməməyə, həssas olmağa çağırıb. Gəlin araşdırmanın nəticəsini gözləyək. Biz heç vaxt əsgər ölümünü gizlətmirik. Sadəcə tələskənliyə yol vermək olmaz deyə General-Polkovnik Zakir Həsənov bildirib. Yol polisi uşağın sürdüyü maşını qovub qəzaya saldı. Bakı şəhərinin Nizami rayonunda yeniyetmənin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Xəzər Universitetinin qarşısında Mercedes S-klas markalı 90KL 506 dövlət qeydiyyat nişanlı avtomobil sürücünün idarə etməsindən çıxaraq hasara çırpılıb. İlkin araşdırma zamanı məlum olub ki, qəza Bakı şəhər dövlət yol polisi idarəsinə məxsus 99YP 509 dövlət qeydiyyat nişanlı BMW-nin Mercedes-i təqib etməsindən sonra baş verib. Belə ki, dövlət yol polis əməkdaşı 14 yaşlı Samir Səfərovun avtomobil idarə etdiyini görərək onu təqib edib. Uzaqlaşmaq istəyərkən qəza törədib. Avtomobilin sahibi qəzada yaralanan yeniyetmənin atası Vüqar Səfərov bildirib ki, yol polisinin onun oğlunun sürdüyü maşını təqib etməyə hər hansı bir əsası olmayıb. Maşının üzərində həbs və ya ödənilməmiş cərimə yoxdur. Əgər uşaq qəzada xəsarət almayıb ölsəydi necə olacaqdı? Bu barədə Nazirliyə də müraciət etmişəm. Xahiş edirəm, bu kimi hallara son qoyulsun. Qeyd edək ki, uşaq atasından icazəsiz avtomobili idarə edilmiş. Diasporlarla İş üzrə Dövlət Komitəsinin Analitik Təhlil Şöbəsinin müdiri işdən çıxarıldı. Diasporla İş üzrə Dövlət Komitəsinin Təbliğat, İnformasiya və Analitik Təhlil Şöbəsinin müdiri Elşad Mirələm vəzifəsindən azad olunub. Elşad Mirələm öz xahişi ilə işindən ayrılıb. 14 il komitədə çalışıb, fəlsəfə doktoru və prezident mükafatçısıdır. Qeyd edək ki, aprelin 11-də keçirilən prezident seçkilərindən sonra hökumətin yenidən formalaşdırılması zamanı Fuad Muradov Diasporla İş üzrə Dövlət Komitəsinin sədri təyin olunub. Lerikdə 7-ci sinif şagirdinin məmur qohumu tərəfindən zorlanması faktı örtbasdır edilir. Sosial şəbəkələrdə məktəbli qızın zorlanması barədə məlumat yayılıb. Rafiq Cəllov adlı Facebook istifadəçisi 7-ci sinif şagirdi zorlanıb, daha sonra onun videolar çəkilib və şantaj etdiyi barədə məlumat yayıb. Qızın ailəsi məsələni yalnız uşağın 4 aylıq hamilə olduğunu bildikdən sonra öyrənib. Utandığından ailə Leriki tərk edib. İddialara görə azyaşlını zorlayan şəxsin adı E.M-dir və onun əmisi vəzifədə olduğu üçün məsələ gizlədilir. Lerik rayon polis şöbəsindən verilən məlumata görə ümumiyyətlə Lerikdə belə bir hadisə baş verməyib. Kimsə sosial şəbəkələrdə ağzına gələni yazıb, hər kəs buna inanır. Bizə belə bir şikayət daxil olmayıb. Həmçinin polis əməkdaşları araşdırma apardı. Məlum oldu ki, yazılanlar yalan məlumatdır. Həm də qeyd edilib ki, müstəntiq Kərimov bu işi örtbasdır edir. Ancaq bizdə Kərimov soyadlı müstəntiq belə yoxdur deyə Lerik rayon polis şöbəsindən bildirilib. Azərbaycanlı milyarderdən 2 milyon dollarlıq qətl sifarişi, iki qardaş axtarışa verildi. Moskva Vilayət Məhkəməsində Telman İsmayılovun qardaşı, sifarişli qətillərdə ittiham olunan biznesmen Rafiq İsmayılovun işi üzrə məhkəmə prosesi başlayıb. Rusiya kütləvi informasiya vasitələrinə istinadən məlumat verilir ki, Rafiq İsmayılov keçmiş ortağı Vladimir Savkini və onun dostu Lyublina Motors şirkətinin təsisçisi Yuri Brilyovun qətlində ittiham olunur. İttiham aktına əsasən, İsmayılov Savkinlə şərik olduğu ticarət mərkəzini satıb, ancaq ortaqlığa çatmalı olan milyonlarla dolları verməyib. Əvəzində onu öldürmək sifarişi verib. Qətli killer Mehman Kərimov törədib. O, hadisə zamanı təsadüfən Savkinlə birlikdə olan Brilyovu da güllələyib. Məhkəmənin ilk iclasında məlum olub ki, baş verən qətil hadisəsindən Telman İsmayılov əvvəlcədən xəbərdar olub. Həm Telman, həm də Vaqif İsmayılov barəsində axtarış elan edilib. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.